məni Şuşada da təqdim eləmişdi və onun ardınca söhbətə başlayacaq. Süleyman Ələsgərovun bəstəsi olan bu gözəl nəğməni hal-hazırda Mədəniyyət kanalının Səhər Çağı studiyasından siz tamaşaçılarımıza hədiyə olaraq ərmağan edir. Buyurun, Anar, xoş gəlmisiniz. Xoş gəlmisiniz, buyurun. Baxaraq hüsnünə hər yerdə məhəbbət görürəm. Sözü xoş nəğməli dillərdə həqiqət görürəm. Zirvəsi qarlı dağımsan, dayanımsan Qarabağ. Əbədi şölə saçan çıl çırağımsan Qarabağ. Şuşası Şuşası şehrimizin çeşməsi dilbər Qarabağ. Sən Azərbaycanımın, sən Azərbaycanımın şöhrətisən can Qarabağ, şöhrətisən Çiçək ətri hopub qızlarının tellərinə Yayılıb varlığının qüdrəti dost ellərinə Qoymaram ya dəli dəysin bağının güllərinə Qoymaram ya dəli dəysin bağının güllərinə Mən Süleyman səninəm, sən də mənimsən Qarabağ. Mən Süleyman səninəm, sən də mənimsən Qarabağ. Vətənimsən, vətənimsən, vətənimsən Qarabağ. Təşəkkürlər. Anar Şuşalı Azərbaycan Respublikasının əməkdar artisti bugün bizə ilk olaraq gözəl nəğməsini təqdim etdi və Süleyman Rüstəmin sözlərinə Süleyman Ələsgərovun gözəl bir nəğməsi səsləndi. Hansı ki, bunu bir neçə gün öncə Şuşada səsləndirmişdin. Neçə il idi ki, sən Şuşadan ayrılmışdın? Çox sağ ol, Nur. Təşəkkür edirəm. 28 ildi. 28 ildən sonra Anar Şuşalı yenidən Şuşanı gördüm. Şuşa dərdi bizi göz atmışdı demək olar ki. Bizi yaşlandırmışdı vaxtından əvvəl. Bu hisslər ora qovuşacağım gündə. Mən ora tələsdiyim gün nə həyəcan keçirdim bunu bir Allah bilir. Hal-hazırda görüntüyü də təqdim edir tamaşaçılara. Burada keçirdiyin hissləri biz bir dost olaraq da həmçinin bu barədə sizinlə çox danışmışıq Anar. Ona görə də sənin keçirdiyin hisslər mənə çox yaxın idi və mən onu anlaya bilirdim ki, sən hansı sevinç hisslərini keçirdirsən və hətta sənin o cıdır düzündə ölkəm romansını ifa etməyin. Bütün bunlar hamısı rejissorlarımız yığıb hazır saxlayıblar, o görüntüləri təqdim eləyəcəklər. Bu dəfə İlk olaraq Şuşaya gedəndə könlümə maraqlıdır. Anar haranı görmək istədi? Şuşanın hər daşının altında, hər daşında mənim xatirəm var. Uşaqlığım xatirəm var. Bəli. Təbii ki, mən Şuşanın hər bir yeri, hər bir bucağı mənim üçün çox əzizdir. Çox əzizdir. Ora gedənlərin bəlkə də bunun fərqində varmadılar. Mənim dostlarım, sənət yoldaşlarım, çünki biz bir qrup getmişdik, amma mən orada şəkil çəkdirməkdən çox
yani selfie, ne bileyim, şekil çektim etten çok. Ben orada öyle oranın təbiyyatına heyran kalmıştım yine. O uşaqlık hatıralarım geldi durdu gözümün qabağında ki, harada evden çıkırdım, elimde tar, musiqi məktəbinə gedirdim. O qayğısız günlerim gelip durmuştu gözümün qabağında ve çok təəssüflənirdim. Orada benim çok güzel parlak günlerim keçibdi. İlk musiqi pozitif. Tabii ki pozitif. Ama bu keçirdiğim hisleri ben size çatdırmaya çalışıyorum ki. Çok gurur verici bir sizdədir. Yani müzəffər qalib ordunun karşısında çıxış etmək. Bəli, bəli. Ola ilk gedən rəsmi grup, rəsmi konsert bizim konsertimiz oldu. Mən təşəkkür etmək istəyirəm Dövlət Təhlükəsizlik Xidmətinin Mədəniyyət Mərkəzində ki, bunu təşkil etdi və biz də onların xəttinə bir yerdə bu konserti arayışa gətirdik, reallaşdı. Mən çox fəxr eləyirəm ki, ilk konsert Şuşada da əskərlərimizin önündə olub. Bəli. Bu da çox gurur verici bir. Onlar layiqdirlər və Cıdır düzündə oldu konsert. Bəli, Cıdır düzündə o möhtəşəm yerdə oldu ki, hansı ki orada tarixi festivallar keçirilib. Vagif Poeziya günləri, Xarı Bülbül festivalı keçirilibdi, Mahnı bayramları keçirilibdi. Bəli. Çox gözəl bir hiss idi. Elə bil ki, onu təzədən yaşadım, inanın mənə. Bu hissləri doğrudan da çatdırmaq olmur. Hansı ki o qədər emosiyalarla doludur ki, ürək çətin məsələdir. Anar, tam səmimi olaraq sənə bir sual verəcəm, tam səmimi olaraq cavab alacağım. Sən Şuşaya daxil olarkən ilk ifa etdiyin nəğmə hansı oldu? Ən azından zümzümə kimi də ola bilər ilk ifa. Üzeyir bəyin abı havası ilə insan dolu olur. Mən bir musiqiçi kimi Şuşa, çünki Üzeyir bəyin o sənsiz sevgili cananı gəlməyə bilmir ağla. Sonra ölkəm mən bildim ki, çünki çoxdandır bizim musiqi səslənmirdi Şuşada. Mənfur düşmənlərimizin dilinin ahəngi oraları yürümüşdü. Çox belə sevindirici haldı ki, biz ayaq basdı o torpağa 28 ildən sonra və belə konsert baş tutdu. Mən evə tərəf də bir getməyə çalışdım, elədim. Orada amma evi görmədim. Yəni 30 ildə onlar bir daş yenidən daş üstündə qalacaq. Yenidən quracaq, anar, yenidən bərpalayacaq, hər şey gözəlləşəcək. Mən buna əminəm. Ən əsası odur ki, bir bəli, insanın arzuları yerinə yetdi, anar. Səni yenidən orada görmək bir dost İnşallah kimi məni sevindirdi, məni ruhlandırdı. Çox sağ olun, minnətdaram İlnur, çox sağ olun, təşəkkür edirəm sizə. Mən bilirəm ki, mənim dostlarım, inşallah sizə də qismət olsun və bir yerdə gedək, bir yerdə gedək. Mütləq, bəlkə də oradan canlı bağlantılarımız olacaq, canlı yayınlarımız olacaq. Amma sizin də vurğuladığınız kimi həqiqətən o hissləri sözlə ifadə etmək çətindir və biz düşünürük ki, bəlkə də sizə ifanıza yer verək, sizin də gözəl bir musiqinizi bir daha. Yəni bu təəssüratları bizimlə bərabər bölüşdün. Bu təəssüratlara qalsa biz sənə saatlarla danışa bilərik, amma biz istədik ki, səhər çağında, yəni bu görüntüləri təqdim eləyək, sən öz fikirlərini bizimlə bölüşəsən, həmçinin nəğməni təqdim eləyəsiz. Beləliklə, Anar Şuşalıdan növbəti gözəl nəğmə gəlir. Çox sağ ol ki, bugün səhər çağının qonağı oldun, Anar. Çox sağ olun, minnətdaram. Mədəniyyət kanalı olaraq da sizə təşəkkür edirəm ki, bu cür işıqlandırırsınız. Təşəkkür edirəm. Gözünüz aydın olsun. Sağ olun, gözünüz aydın, gözümüz aydın. Ömrüm günüm bağlı sənə, şan şöhrətli Azərbaycan. Əzəl gündən anasan mənə, ey qüdrətli Azərbaycan. Əzəl gündən olan sənə, ey qüdrətli Azərbaycan. Müqəddəs daşın var, torpağın var, bizə candan da əzizdir. Müzəffər yenilməz bayrağın var. Güneş kadar o temizdir. Müzəffər yenilməz.
şöhreti dünyalar gezer. Evladın var Anar, Şuşalı Azərbaycan Respublikasının əməkdar artisti. Çox sağ ol bugün gəldin, Anar. Çox sağ ol bizimlə bir yerdə sən bərabər, sən yenidən sənin gözəl nəğmələrini.